Salam, hər birinizi xoş gördük Könül Mediyadan. Bugün sizə sadəcə sağlığı sözlə deyil, araşdırmalarla, həyat təcrübələri ilə və tam çılpaqlığı ilə izah edəcəm. İki kitabdan zaman-zaman istifadə edərək qarşılıqlı diyaloq şəklində sağlamlığın hər kəsin bu həyata qazana biləcəyini, bir gün belə olsa xəstə düşmədən yaşaya biləcəyini, kimsəyə yük olmadan həyatının dadını çıxarda biləcəyini göstərməyə çalışacağım. Hazırsınızsa başlayaq. İlk kitabımızda. 4 Mart 1943-cü ildə Ukraynanın Brusovka şəhərində anadan olan, 2-ci Dünya Müharibəsi illərində uşaqlığını çox ağır şəraitdə keçirən, Lugansk şəhərindəki tibb texnikumunu bitirən, xəstəxanalarda çalışaraq müasir təbabətin bütün sirlərinə yiyələnən, bələd olan, müasir tiblərin arasında duran prinsiplərə fərqli baxış bucağı qazandıran, tib sahəsində çaşqınlıq və şübhələri aradan qaldıran, Daşkənd Universitetinin biologiya fakültəsində təhsil alan və nəhayət 1970-ci illərdə su oruclarının müalicə üsulu ilə tanış olaraq İbn Sinanı öyrənməyə başlayan və axtardığı üsulların həqiqətinə çatan müsəlman olduqdan sonra Quran və hədislərlə tanış olaraq axtardığını kəşf edən Aydın Salih xanımla. Qarşısında baş əyiləcək və əbədi duanı qazanacaq andına sadiq qalan Həkimə xanım. Və ölməz əsəri əlimdə gördüyünüz gerçək tip itmiş şəfanın izində kitabı. Və demişdim axı, iki kitabdan danışacağım. İkinci kitabımız və haqqında danışacağımız şəxs. 25 oktyabr 1972-ci ildə Miami, Floridada doğulan, Cornell Tufts Universitetini oxuyan, veganizm ideyalarının əsasını qoruyub saxlayan, Amerikalı həkim bitki əsaslı pəhrizin faydaları və heyvan mənşəli məhsulların yeyilməsinin təhlükələri haqqında peşəkar, ictimai səhiyyə mərzəsisi olan Michael Greger və onun Necə Ölməməli kitabı. Bəli, bugünkü söhbətimiz məhz bu kitablardan olacaq. Aydın Salih xanımının da, Michael Greger'in də xəstəliyə niyə var olması ilə axtardığı sualları sizin nəzərinizə çatdıracağım. Onlar deyirdilər ki, xəstəlik niyə var olmasını illərlə düşünürdülər. Onlar suallar verirdilər, diqqətlə müşahidələr aparırdılar və nəhayətində bacarırdılar, araşdırdılar və kəşf etdilər. Bugün ağır ürək xəstəliklərindən və onun səbəblərindən danışacağım. Hər yolu isə mütləq göstəriləcək. Michael Greger tip sahəsindəki stimulunu 60 yaşlı ürək problemi olan və sıxılmış şiddətli sinə ağrıları yaşayan, əlil arabasına məhkum olan və həkimlərin, cərrahların bundan artığını edə bilməyəcəyi gücümüz yoxdur. 65 yaşına kimi vaxtın qalıb deməsindən, daha sonra isə 60 dəqiqə verilişində məşhur ürək xəstəliklərini müalicə etməklə Amerikaya səs salan, hətta Amerikanın ürəyini sağaldan şəxs adını qazanan Nathan Pritikin nənəsini sağaltmasından, əlil arabası ilə dünyanın bu başından o bir başına yol alan, qaydanda isə sağlam şəkildə yeriyərək gələn və tam-tamına 96 yaşına kimi yaşayan nənəsindən almışdı o ilhamı. İllər sonra Michael araşdırdı və bildi, təsdiq etdi və edilənləri də gördü ki, prosesi ləngitmək üçün dərmana ehtiyac yoxdur. İlk olaraq xəstəliyi sağaltmaq üçün həyat tərzini və qidanı dəyişməlisən. Bunun yolu çox sadədir. Arteriya damarlarını tıxıyan və ya tıxanmağa səbəb olan qidalardan imtina etmək kifayətdir. Bu zaman orqanizm özü-özünü müalicə etməyə başlayır. Aydın Salih xanım gerçək tibb kitabında xəstəlik nədir, xəstəliyin səbəblərini açmağa çalışıb və çox da gözəl alınıb. Məsələn, çox yemək. Hər xəstəliyin təməlində çox yemək dayanır. Həzrəti Məhəmməd sallallahu əleyhi və səlləm. Yemək onlar üçün bir cəza, tor, tələ və ya qandal olacaq. Həzrəti Davud əleyhissalam. Çox yeyən ağacı əkən şəxsin toplayacağı meyvə yalnız xəstəlik olar. Atalar sözü buna ən gözəl misaldır. Çox yemək yeyildiyi zaman mədə həzm üçün daha çox fermentə hazırlamalı, sərf etməli olur. Fermentə zülal təbiətli olub,
üzvü katalizatordur. Canlı orqanizmlərdə gedən bütün biokimyəvi proseslərdə iştirak edir və həmin prosesləri sürətləndirir. Bədənin fermentləri istehsal etməsi çox çətin bir məsələdir. Bunun üçün əhəmiyyətli maddələr tələb olunur. Sağlam mədə 200-250 qram qidanı 3-4 saada həzm edir. Müddət qidanın növündən, tərkibindən və həzm üçün tələb etdiyi fermentlərdən asılıdır. Bu miqdarda olan yeməyi həzm etmək üçün ürək çətinlik çəkir və qeyd olunan miqdarın 2 qatı yeyildiyi zaman ürək yeməyi həzm etmək üçün qədərindən artıq gücə düşür və 4-6 dəfə daha çox işləməli olur. Bu təkcə ürəyi deyil, mədə bağırsaq traktatındakı əksər orqanlara da mənfi təsir göstərir. Məsələn, bir maşın daşlı, kələkötür və sıldırımlı bir yolda düzgün yola sərf etdiyi yanacağın 2-3 qatını necə xərcləyirsə, ürəkdə də həmin məsələ baş verir. Məsafə eyni olsa da sərf edilən yanacağın miqdarı fərqli olur. Mütəmadə olaraq işləməyə məcbur edilən mühərrik kimi insanın ürəyi də çox işlədiyi zaman zəifləməyə başlayır. Çünki ürək döyüntüləri sayılır. Gənc insan həddindən artıq yeyəndə bədən güclü olduğu üçün rahatlıqla həzm edərək artıqları xaric edə bilir. Lakin qədərindən artıq qida qəbul etmək vərdişinə çevrilib. Gərginliyi davam etdirərsə, bu güc tükənər və artıqlıqlar getdikcə çoxalıb orqanizmdə əlavə yerlər yaratmağa başlayır. Bu yerlər dolduqdan sonra isə tullantılar qanla birlikdə dövr etməyə başlayır. Belə olan halda isə qan laxtalanır, onun dövr etməsi zəifləyir. Qanda olan tullantılar damarlarda yığılır və zamanla damarlar tutulmağa başlayır. Daralmış və tıxanmış damarlardakı qan orqanları lazımi şəkildə qidalandıra bilmir. Qidalana bilməyən orqanlar beyinə acıq deyə siqnal yollayır, xəbərdarlıq göndərir və beyin bu çağırışa cavab olaraq iştahı artırır. Bunun nəticəsində isə insan daha çox yemək istəyir. Yemək zamanı qanda artıqlıq və damarlarda tıxanmalar çoxalır. Qanın qaralması nəticəsində bədəndə acıq hissi yaranır. Bu hal baş verməyə davam etdikcə, insanlarda konsentrasiya, yaddaş, düşünmə, anlama, öyrənmə qabiliyyətlərini itirmə kimi məsələlər üzə çıxır. Beləliklə də xəstəliklər bir-bir özünü göstərməyə başlayır. İdeya yatır, müdriklik ölür, orqanlar dayanır, insani keyfiyyətlər get-gedə yox olur. Nəticədə yemək onlar üçün bir cəza olacaq deyimi bax beləcə ortaya çıxır. Əl-Ərəf surəsi 31 Yeyin, için, lakin israf etməyin. Çünki Allah israf edənləri sevməz, deyə buyurulmuşdu. Ancaq Allahdan qorxmağı və utanmağı unudan insanlara hətta bu ayə belə təsir etmir. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm Allah yanında sizin ən sevimliniz az yeyən və az çəkili olanınızdır və qarın qulu, yekə qarın cənnətə daxil ola bilməz, deyə buyurmuşdur. Bu kəlamla da görürük ki, bütün bu məsələlərin səbəbi, yəni insanın bu dünyada zərər və ziyan çəkməsi, sınaq edilməsi onun öz ağlı, nəfsi və qəbul etdiyi qidalarla bağlıdır. Əziz Könül Medianın izləyiciləri, təbii ki, sizə məlumatla yanaşı, eyni zamanda reseptlər də vermək istəyirəm. Bugünkü reseptimiz isə belədir. Bal və sarımsaq qarışığının hazırlanması necə baş verir? 10 ədəd limonun şirəsi, 10 diş sarımsağı taxta üzərində əzirsiniz və 1 kilo təmiz bala əlavə edilərək şüşə qaba yığırsınız. Ağzı 3 qat parça ilə örtülür, qaranlıq və sərin yerdə 7 gün saxlanılır. 7 gündən sonra tənzifdən süzülür və qapağı bağlanılıb soyuducuya qoyulur. Buzxanaya olmaz, təbii ki. Hazırlanmış qarışıqdan 4 çay qarışığı gündə bir dəfə udulmalıdır. Qarışığın miqdarı mütləq 4 çay qarışığı olmalıdır. Hər dəfə də qarışımdan 1 çay qarışığı ağza alınır, dərhal udulmur. Ağızda çeynənilir, yaxşı. Dərmanın bu cür qəbul edilməsi çox vacibdir. Çünki dərman ağızda dağıldığı zaman mədiyə deyil, ağız damarlarına yayılır.
Bu dərman bitənə qədər oruç günləri istisna olmaqla hər gün eyni vaxtda ac qarına içilir. Bu ürək damarlarının, beyin damarlarının və digər damarları təmizləyib ürəyi gücləndirən mükəmməl vasitədir. İnsanlar öz sağlamlıqlarını qorumaq, xəstəliklərini isə sağaltmaq üçün ildə bir dəfə bu qarşından istifadə edə bilərlər. Növbəti mövzumuz yüksək qan təzyiqi, hipertoniya, hipertoniyanın yaranma səbəbləri, müalicə yolları, qaraciyər problemləri, qaraciyərin təmizlənmə və digər problemlər haqqında olacaq. Əziz dostlar, burada verilən bütün məlumatlar oxuduğumuz kitabların nəticəsində verilir. Bu bizim şəxsi bilgilərimiz deyil. Növbəti videolarımızda görüşmək diləyilə deyəcəm. Çalışın, könül mediyaya abunə olun və videomuzu sona qədər izləyərək əslində siz də sağlamlığın yolunu tapın. Hələlik!